Əvvəla sizi bugün Novruz bayramı münasibətilə hamınızı təbrik edirəm. Hamınıza can sağlığı, uzun ömür, ailənizə ruzi bərəkət arzulayıram. Bizim əsas bugün bildiyimiz kimi əvvəlcədən də məlumat vermişdik ki, havaların soyuq keçməsi ilə əlaqədar olaraq sizinlə bugünlərim canlı Facebook üzərindən canlı görüşə çıxmağı ehtiyac bildim və buradan sizin sualları çalışacağım ki, qaz təsərrüfatı ilə bağlı, qaz təsisatı ilə bağlı suallarınızı cavablandırım. Bilirsiniz ki, regionların bütün demək olar ki, bölgələrimizə güclü qar yağıb. Yəni bu keçən ilə nisbətən isə biz eyni günlə nisbətən 13 milyona yaxın artıq qaz qəbul edirik. Ancaq buna baxmayaraq, qazın təminatıyla bağlı heç bir ciddi problem yaşanmamışdır. Yenə də mən düzdür 104 ilə bizim 185 qəza xidməti və bizdə olan növbətçilərlə aldığım məlumatlar əsasında belə qaz təsisatıyla bağlı heç bir problem qeydə alınmamışdır. Ancaq buna baxmayaraq, yəni biz bir daha özümə borc bildim ki, sizinlə canlı görüşə çıxaq və sizi maraqlandıran sualları, sizi narahat edən yaxud da bugünkü gündə qaz təsisatıyla bağlı problemləri nəzarətə götürək.